Ermənistanla Dağlıq Qarabağı birləşdirəcək 3-cü yol layihəsinin həyata keçirilməsi ilə bağlı Avropa Parlamentinin qəti mövqeyinin olması Azərbaycan diplomatiyasının böyük zəfəridir. Çünki Avropa Parlamenti ilə Azərbaycanın ərazi bütövlüyü məsələsində zaman-zaman müəyyən ziddiyyətli məqamlar yaşanmışdı. Amma bugün Avropa Parlamentinin aydın mövqeyi ondan ibarətdir ki, münaqişə Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. Bunu millət vəkili politolog Elşad Mirbəşir deyir. Politolog bu qərarın Azərbaycanı əsas məqsədə daha da yaxınlaşdırdığını düşünür. Azərbaycan özünün ərazi bütövlüyü məsələsini beynəlxalq miqyasda israrla qəbul etdirməkdə davam etdirir və bununla da danışıqlar masası arxasında Azərbaycanın siyasi potensialı güclənir. Və hesab edirəm ki, bunun kifayət qədər ciddi nəticələri olacaq. Birincisi, ən mötəbər tribunalarda, platformalarda Azərbaycanın ərazi bütövlüyü dəstəklənirsə və ATƏT-in Minsk qrupunun münaqişənin tənzimlənməsi istiqamətində danışıqların mahiyyətinin nədən ibarət olması ilə bağlı mövqeyi də ifadə olunursa, bu, təbii ki, Ermənistana ən azından ilkin mərhələdə müəyyən siyasi təzyiqlərin işə düşməsini şərtləndirə bilər. Çünki elə tarixi təcrübə də göstərir ki, beynəlxalq ictimai mövqe formalaşdıqdan sonra onun ardınca praktika addımlar gəlir. Və hesab edirəm ki, bu proses bu cür davam etdikcə nəhayət məntiqi bir nəticəyə gətirib çıxaracaq. Ermənistanla Dağlıq Qarabağ arasında yol çəkilməsi yalnız beynəlxalq hüququn deyil, eyni zamanda insan haqlarının da kobud şəkildə pozulmasıdır. Bunu isə rusiyalı politolog Sergey Markov deyir. Çünki qondarma Dağlıq Qarabağ Respublikası erməni icması tərəfindən vətəndaş müharibəsi və azərbaycanlıların kütləvi etnik təmizlənməsi nəticəsində qurulub. Bu zaman isə Qarabağın azərbaycanlı icmasının rəyinə, fikirlərinə qəti şəkildə əhəmiyyət verilməyib. Onları hədələyib, Dağlıq Qarabağdan qovublar deyə politoloq fikrini izah edib. Bu, Dağlıq Qarabağın faktik olaraq Ermənistana birləşdirilməsi üçün alət ola bilər. Əslində, proses davam edir və bu prosesin daha da möhkəmlənməsi ilə nəticələnəcək. Digər tərəfdən, Nikol Paşinyan Dağlıq Qarabağ sakinlərinə sübut etmək istəyir ki, əgər o Dağlıq Qarabağ məsələsində Azərbaycanla hər hansı bir güzəşdə gedərsə, o regionu tamamilə tərk etməyəcək, çətin vəziyyətdə onu qoruyacaq, vəziyyətin hansı istiqamətdə dəyişəcəyi hələlik anlaşıqlı deyil. Hər bir halda Rusiyanın təşəbbüsü ilə hazırlanan Kazan düsturu Ermənistan rəhbərliyinin masası üzərində qalır. Ermənistan hələlik bu yolla getməkdən qorxur. Onu buna vadar etmək çətindir. Görünən isə odur ki, onlar öz iradələri ilə buna getməyəcəklər. Ona görə də Kazan düsturu əsasında Azərbaycanla ciddi şəkildə kompromisə getmək niyyəti olmadan belə bir layihənin icrası regionda sabitliyin pozulmasına və təəssüf ki, döyüşlərin yenidən başlamasına səbəb ola bilər. Qeyd edək ki, Avropa Parlamentinin Azərbaycan, Gürcüstan və Ermənistan üzrə Parlament Əməkdaşlıq Komitəsinin həmsədri Maria Kalyurand, Azərbaycan üzrə məruzəçisi Jelena Zavko, Ermənistan üzrə məruzəçisi Trayan Basescu, Ermənistan ilə Azərbaycanın işğal altında olan Dağlıq Qarabağ bölgəsində əlaqə yaradacaq magistral yolun tikintisi ilə bağlı birgə bəyanat yayıblar. Bəyanatda bu qərarın Azərbaycanın müvafiq orqanları ilə razılaşdırılmadan verildiyi və bunun beynəlxalq hüququn pozulması olduğu qeyd edilir. Biz ATƏT-in Minsk qrupu həmsədrlərinin səylərinə və onların 2009-cu ildə təsdiqlənən əsas prinsiplərinə dəstəyimizi bir daha bəyan edirik. Bu vasitəçiliyin uğur qazanması üçün biz Ermənistan və Azərbaycan hakimiyyətlərini Azərbaycanın beynəlxalq səviyyədə tanınan sərhədləri çərçivəsində münaqişənin sülh yolu ilə həllinə dair danışıqlarda öz öhdəliklərini gücləndirməyə çağırırıq deyə bəyanatda vurğulanır.